Son illər Aran bölgəsində camışların baş sayında azalma müşahidə olunur. Fermerlər bunu camışların bəslənməsi üçün münbit şəraitin olmaması ilə əlaqələndirirlər. Ətraflı sıradakı sujetimizdə. Gölməçələr var idi, birtəhər saxlayırdıq. Amma indi heç nə yoxdur. Camış su heyvanıdır, quru heyvan deyirəm. Torbaqlarda quruluq yaranır, camış saxlamaq çətinləşir. Axma su hövzələrinin gölməçələrin azalması camışçılığın inkişafına mənfi təsir göstərir. Camışların baş sayı azalır. Misal üçün, fermer Müsibət Kərimovun təsərrüfatında əvvəllər 10 baş camış olduğu halda indi bu say yarıya qədər enib. Digər təsərrüfatlarda da oxşar vəziyyət müşahidə edilir. Əvvəllər bizdə olub 60-70 baş camış heyvanı. İndi əvvəlkinə baxanda nisbətən azalma müşahidə olunur. Camışçılıq elə bir təsərrüfatdır ki, su lazımdır. Arxalı göl lazımdır ki, o yatmaq üçün şərait yoxdur kənd yerində. 8 baş, 10 baş gəmiş saxlayanlar olub, indi hansı ki, o həmin adamlarda 2 baş, 3 baş gəmiş var. Fermerlər gölməçələrin qurumasının səbəbini, əkin sahələrinin genişləndirilməsi, suvarma və diren kanallarının çəkilməsi ilə əlaqələndirir. Camışların may ayından sentyabrın ortalarına kimi gölməçələrdə saxlanması vacibdir. Əks halda bu canlıları təhlükəli xəstəlik yaxalaya bilər. Çünki həmən aylar isti olduğuna görə, camışın özünün bədənində temperatura yüksək dərəcədə olduğuna görə, o həmişə su ilə təmaslı olmalıdır. Əgər bir camışı suya salmazsansa, gün altında saxlayarsansa, onun günü suya olan tələbatı artar, həddən artıq su içər, qaracağın serozu verər. Ona görə də paslayan onlar su ilə təmaslı olmalıdır ki, lazımı qaydada işsin, sərinləsin. Fermerlər deyir ki, geriləməkdə olan camışçılıq əslində səmərəli sahədir. İqtisadi cəhətdən əlverişli sayılan bu sahə hesabına təsərrüfatçılar daha çox gəlir götürə bilərlər. Camışda yuxarıdır, bala vermək qabiliyyəti yüksəkdir. Keyfiyyətlidir, məsələn, məhsuldardır hər baxımdan, istəyir ailə dolandırmaq cəhətdən. Camışın bir nehrəsindən kilo yarım yağ düşür, amma inəyin bir nehrəsindən haradasa 400 qram, 500 qram yağ düşür. Mütəxəssislər Aran bölgəsində camışların baş sayının azaldığını deyirlər. Əvvəllər camışlar iri buynuzluların 50%-ni təşkil edirdisə, indi bu göstərici 10%-ə qədər azalıb. Yalnız dövlət dəstəyi hesabına camışçılığı geri qalmaqdan xilas etməyin mümkün olduğu bildirilir. Mən belə başa düşərdim ki, dövlət dəstəyi olsa, bu sahə maraq artar. Bu sahədə səriştəli mütəxəssislər var, fermerlər var. Əgər hər hansı bir dəstək olsa, camışlıqda inkişaf edər, ölkənin ət və süt məhsulları təminatında öz müsbət rolunu görür. Mütəxəssislərin sözlərinə görə camışların bəslənməsi də digər iri buynuzlulara nisbətən ucuz başa gəlir. Həm də bu heyvanlar yolxucu və qan parazitar xəstəliklərinə qarşı davamlı olur. Aqil Əsədov, Nərmin İbrahimova, Xəyam Rəsulov, Kürdəmir, Yevlax.